müalicə ilə qızım. Hə. O qəşəng. Düzəldi. O dərmanlar mı kökəltdi, mıt mıt elədi, Kökəlmə, tabletka. Mıt mıt elədim onu. Hə. Yox, qızın nəyi var idi qızınızın? Ha? Qızınızın nəyi var idi? Əsəb də nə? Əsəb idi. Nə getməlisən ya leypə yanma. Nevroz. Mən inanmadım bax düzəldəsən. Sən dedin ki 3-4 gün sonra düzələcək bu. Bu dərmanasını yeyəcəklər. Bu düzəldi. Dedim ki aparsın. Az məhtəlçilik idi, məhtəlçilik. Əsəbi də sakitləşdi. Əsəb məsələ əsəbdir də. Yəni kökəlmə. Düzəldi, düzəldi. Əsəb İndi olanda biz da indi gəlmədi təkrar. Ancaq indi bu nəvəmdir. Bu nəvəmdir. Yaxşı. Deyirəm indi gedək qızım ikimiz də. İndi məyə düzəlt başına dönərəm. Bu Mən ilə sizə qadın iki olar. dənə iş yazmışam. Mən deyirəm maddi imkanım gələn. Bu da iki dəfə yazıbsa, indi dedim ki, mənə görə gəldi, mən əldən gedirəm. Dedim sən də get də mənə. İndi Təzyiqiniz necə olur? Ha? Təzyiqiniz necə olur? Təzyiqim olur. Neçə olur? 160, 100, ürək döyüntüm çoxdur ancaq ha. Təzyiq dərmanı içirsiniz? Hə, yox, gündə ikisini elə vaxt ikisini. Soyunun ölçüm siz.